Mən Salahov Hikmət, Səlyan rayonundan anadan olmuşam. Salahov Hikmət Sabir oğlu, 1971-ci ildə Səlyan şəhərində anadan olmuşam. Mirza Quluzadə küçəsində anadan olmuşam. İki evlad böyütmüşəm. Biri müddətdə artıq maxı işləyib, bir də əskər olub. 27 sentyabrda vətən uğrunda, torpaq uğruna, qiriyyət uğruna gedən döyüşlərdə böyük oğlum qəhrəmancasına həlak olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bir oğlum da ki, müharibədən çıxıb, Allah buyurmayıb, şəhid olmayıb, xidmətin yola verib, müharibəyə yola verib, qayıdıb gəlib evə. Neçə bir ildən yuxarı ki, mən bir oğlum qalıb, onu işlə Səlyan rayonunun icra hakiminə demişəm, dəfələrlə müraciət etmişəm. Sonra mən yönləndiblər fövqəladə hallara, öz gəlmişəm, öz fövqəladə hallarımıza dəymişəm. Mən buyurublar ki, bizlik burada bir işimiz yoxdur. Ged nazirliyə, fövqəladə hallara, Bakı nazirliyinə. Orada da gəlmişəm, mən şəhid asayişim, mən qapıda qarşılayıblar. Bunların şəhid atasını qapıda qarşılamalı deyirlər. Bunlar ya deyiblər ki, mənə bir CD yazqınan. CD yazmışam, atmışam ora. Geçsə xəbər eləcək. 3 ayda heç bir şey yoxdur. Axırıncı dəfə nə vaxt müraciət etmişsiniz? Axırıncı dəfə 2 ay bundan əvvəl axırıncı CD yazıb atmışam ki, gedin arxiyon, sizə işlə təmin olacaq. Bəs bu gün nə üçün gəlmişsiniz Bakıya? Bu gün də həmin o qora 3 ay keçmişdi, o qora gəlmişdim ki, yaxşı, mən demişsiniz ki, belənçilik 3 aydan sonra, 3 ay keçmişsiniz, axırda özüm Boğaza gəldim, uşağımı görəm ki, işsizdən boğulur, əsəbləşir. Gəldim ki, özüm maraqlanım. Gəldim, mədirlər ki, Alaxtandan Səbrava, ged ki, filan yerə Xətai rayonunda, orada qəbula yazır. Orada da gəldim qəbula yazıma, orada müraciət elədim ki, burada bir böyüklərdən, generallardan qarşı gəlir. Gələni burada çəkirlər ki, gəl bir də adı yazaq, geçsə xəbər eləyəcək. Geçsə xəbər eləyəcək, mənə kimi onda 50 də insan var eləncə, həmçinin yola verirlər. Heç bir generaldan, nazirdən yoxdur ki, bizi qarşılayır, biz şəhid atalarımız, biz evlad vermişik bu torbaqda, qiriyyət yolunda, namus yolunda, bizi qapıdan yola salırlar. Bəs rayonda vəziyyət necədir? Rayonda müraciət etdiyiniz qurumlardan, heç maraqlanarınız, icra hakimiyyətindən, rayonun deputatından, bununla bağlı sizinlə maraqlanarınız? Deputatın özü də gəlmiş, deputatın özünə də müsavirə çəkilmişdik, orada oldu. O da dedim ki, Cəlil xanımın ki, o üçün beləncidə, arxen, mən sənin şoğa düzələm. Hamısı yalancıdırlar. Hamısı insanları, şəhid ailələri aldadıb yola verirlər. Heç bir düzgünlük yoxdur. Bəs bundan sonra nə etmək istəyirsiniz? Kimə müraciət etmək istəyirsiniz? Və yaxud da canlı yayında kimə müraciət etmək istəyirsiniz? Mən canlı yayına çıxmaq səbəbim odur ki, mənə köməklik eləsinlər. Mən bir deyəm, evlad vermişəm, mən evladım var, bir də evladım var, istəyirəm onu xeyrin görəm, ton görəm, bir yaxşı işlə təmin olunsun. Rayon, Səlyan rayonunda heç bir iş yoxdur, bir də vurtud varsa o da dövlətçi, fövqəladə hallar ki, istəyirəm ki, mən ora uşağımı düzəldəm, uşağım 5 gündən sonra əziyyət çəkməsin. Mən uşaq vermişəm, dövlət yolunda uşaq vermişəm, müharibə yolunda, vətən uğrunda, torpaq uğrunda, namus yolunda. Bunların bu deyib, bu qiymət verməklər mənə. Dediniz ki, bir oğlunuz şəhid olub. Bəli. Şəhidin adı, familiyası nə idi? Salahov Sabir, Hikmət oğlu. Bəs bu qazi övladınızın adı? Salahov Sal Hikmət oğlu. Ona 50-lik dərəcəsi var mı? Xeyr, hələ ki verilməyib. Deyirlər, veriləcək, hələ ki verilib, başa gəlməyib. 80 manat pul verir, o 80 manat o qazisindən ki, o canından, qanundan kesib o, 80 manat o pul deyir, o qazisin verilən pul. Hələ o da verilmir. O da xeyr, o da hələ verilməyib. Mən məsələ danışmıyorum.